Yeni vlogdan hər kəsə salamlar. Bugün qonaqlarımız olacaq. Azərbaycanlı dostlarımız yeni evimizə qonaq gələcək. İlk dəfə də gələcəklər. Ona görə ortalığı biraz yığışdırıram və İtalyan sayağı süfrə hazırlayacağıq. Ümid edirəm bəyənərsiniz. Yeni evimiz haqqında fikirlərinizi rəydə gözləyəcəm. Bakalımız yoktu. 2 tane bakalımız vardı. Bir de kırıldı. Bakalımız var, 2 yufkamız var. Herkesin aynı. The next day. Salam hər kəsə. Mən hazırlaşmışam. Birazdan çıxacağam. Bugün hava əslində istidir. Sadəcə üzərimə hər ehtimal belə bir nazik jaket götürmüşəm. Keçən dəfə Decathlondan almadığım 1-2 məhsul var idi. Onları artıq qərarlaşdırdım. Gedib indi onları alacağam. Daha sonra istəyirəm zoologiya tərəfə gedim, biraz gəzim. Həm də oradakı H&M-ə baxmaq istəyirdim. İndi çıxacağım, 1-2 işim var. Rəfiqəmin DJI-ni DHL-ə verəcəm, o da təmirə göndərib. Ondan sonra mochi üçün yemək filan almalıyam, bazarlıq eləməliyəm. Üstü outfitim biraz belə bazarlıq outfitinə oxşamasa da olsun. Qəşəng geyinib çıxmaq istədim. Fərqi yoxdur, hara gedirik, həmişə gözəl olmaq lazımdır. Bunu belimə də belə bağlaya bilərəm. Belə bugün 5 tonlarda geyinmişəm. Bu jaketimi xatırlayırsınızsa Yaponiyadan almışdım, GU'dan. Belə bir satin ətəyim var. Bunu H&M-dən almışam. Belə bir ətəkdir. Buradan razrezi var. Üstüm isə bunu Primark'dan almışdım. Primark'da belə şeylər çox olur. Çox qəşəngdir. Özü 2 qatlı altdan. Bura geyinməsəz belə deyim, qəşəng qalır. Belə ayağıma da New Balance krasovkalarımı geyinəcəm və getdim. Qaydanda sizə də aldıqlarımı göstərərəm. Bugün kameramı özümlə aparmaq istəmirəm. Belə, görüşərik. 3 hours later. Mən artıq qayıtdım evə. İstəyirəm aldıqlarımı da sizə göstərim. Decathlona getmişdim. Ondan sonra işte bunları göstərim. Ondan sonra TK Maxx-a girdim. TK Maxx-dan
belə bir ədəd jilet aldım. Arxası bu formada açıqdır bütün və Zaradır. Bunu 5 euroya almışam. Yəni inanmıram ki, bu Zarada 5 euroya olsun. Düzü bilmirəm indiki sezonda yoxsa yox. Belə bir jiletdir. Çox bəyəndim, geyindim, baxdım və arxası bütün açıqdır. Onu ən çox bəyəndim. Bunu aldım. Bir də belə bir top var idi. Bunu sökəcəm. Belə bu formada bantikləri heç bəyənmirəm. Alt paltarlarında filan da olur, həmişə sökürəm. Amma fikirləşdim ki, belə altdan məsələn qara saroçka ilə, qara satin ətəklə və yaxud cins şalvarla filan qəşəng olar. Həm də qiyməti 4 euroydu. Bu da Bershkadır. Son zamanlar TK Maxx'da Zara'nın filan çox gözəl toplarını belə deyim tapmışam, almışam, onları göstərməmişəm. Gələn dəfə göstərərəm. Nəysə, əsas Decathlona görə getmişdim. Decathlondan belə 2 ədəd XL dəsmal aldım. Bunun məndə el razmeri var. Marmarisə gedəndə aparmışdım. XL-ni də istəyirdim. Onu artıq bədən dəsmalı kimi istifadə edəcəm. Bunu da belə şezlonqun üstünə filan sərməyə. Əslində bunlar çox kompaktdır. Çox yəni belə deyim qatdalanırlar deyə çox az yer tutur. Həm də baxmışam Balidə belə deyim çimərliklərin çoxu wilddır. Şezlonq filan görmədim. Bizim bir dənə Kulyonkadan piknik ədyalımız var. O da kompaktdır, belə qatdalanır. Fikirləşirik ki, onu götürəcəyik. Onun üzərindən də öz belə deyim dəsmallarımızı sərib istədiyimiz hər yerdə dincələ bilərik. Və ən əsası özümə belə bir eynək aldım. Bunu çoxdan istəyirdim. İtaliyada olanda Salih özünə almışdı. Başa düşmürdüm ki, neynir o eynəyi. Bütün günü sudan çıxmırdı. Bütün günü balıqlara baxırdı. Bu dəfə Marmarisdə oldu. Mən Salihin eynəyini götürmüşdüm. Düzdür, Türkiyədə balıq çox deyildi, amma çox ləzzət eləyir. Suda üzə-üzə balıqlara baxmaq. Ona görə bu dəfə özümə aldım. Nəzərə alsaq ki, Balidə yəni möhtəşəm olmalıdır balıqlar. Elə deyirlər, bilmirəm. Ona görə bu fürsəti qaçıra bilməzdim. Mən də balıqlara baxacağam. Belə, bunu amma 17 euroya almışam, səhv eləmirəmsə, hətta 18 euroya. Hələ endirimlə, yəni bir də razmerləri var idi. Mən M razmeri aldım. Düşündüm çox sıxar. Şimdi taxdım, baxdım. Belə, alışverişim bu qədər. Əslində mochi yemək almalıyam. İndi biraz dincəlib çıxacağam marketə. Bir də xatırlayırsınızsa Yaponiyadan suvenirlər almışdım yeni ev üçün. Onları axır ki yerləşdirdim. Gəlin sizə də göstərim. Baxın, bura qoymuşam. Bu 2 ədəd belə deyim taxtadan olan kuklanı və bu pişiyi Lucky Cat. Bir də bunu Kyoto'dan almışdıq. Təsadüfən evdə belə bir yer var idi asmaq üçün. Bunu da götürdüm, buradan astım. Hələ ki bura qoymuşam. Belə. Deməli, son zamanlar bu pistacho kremə dadanmışam. Bir dəfə aldıq, çox bəyəndim. Yəni, dadı bildiyiniz kruasanların içində olan bu pistacholu načinka dadıdır. Və DM-dən belə bir kukuruz alıram, noxudlu. Bunun da dadı inanılmaz gözəldir. İkisi bir yerdə, belə perfect match. İndi bitmişdi, getdim yenisini aldım. İstəmirsə də göstərim. Bilmirəm, yoxlamısınız yoxsa yox. Mən bunu çox sevirəm. Belə deyim, ziyanını azaltmaq üçün də bu sağlam bio kukuruzlarla yeyirəm ki, hardasa ziyanını azaldım. Amma şirniyyat istəyimi son zamanlar ancaq bu ikisi və çay belə öldürürəm. The next day. Bugün manikürümü edirəm. Artıq geli sökmüşəm və manikür hissəsini tamamlamışam. Bütün manikür dəfədarağımı tökmüşəm. İndi ara verdim, özümə yemək eləyirəm. Özümə pasta eləyirəm. Pasta soslu, bir də belə bir krevetkalar var. Ondan edəcəm. Son zamanlar çox sevirəm pasta soslu pastanı. Heç nə pişsin, yeyim. Çox acmışam.
Bugün hava inanılmaz istidir. Çox günəş var. Deyim ki, sizə sentyabr ayı iyuldan daha isti keçir. Heç iyulda belə günəş görmürdük. Hər gün yağış yağırdı. Amma sentyabr çox qəşəng isti keçir. Heç bir şikayətim yoxdur. İsti günlərin sayı az olduğu üçün maksimum nə qədər çox olsa o qədər yaxşıdır. Bu arada biz dünən vizaya apply elədik. Bali biletini almışıq. Dedik vizaya da apply eləyək. Düzü bu qədər asan olacağını gözləmirdim. Bugün maildə cavab gəldi ki, viza approve olunub. Çox sevindim. Otelləri də artıq tutmuşuq. Az qalıb. Sentyabrın 29-u Baliyə gedirik. Oktyabrın 14-nə kimi Balidə olacağıq. Pesto sosumu da əlavə edirəm. Belə bir pesto alırıq. DM-dən ya da Edekadan. İnanılmaz dadlı olur. Sadəcə sonda pastayı əlavə edirəm və hazırdır. Əla. Tam yəni mənim bişirməli olduğum yemək. Asan və dadlı. Pasta hazırdır. İndi pesto ilə birləşdirək. Biraz parmesan pendiri əlavə edəcəm. Gedək yeyək. The whole flat-mates? Of course, with Aldi, the inventor of low prices. Free and royal pineapple coconut drink for only 99 cents and lace bugles also for only 99 cents. Aldi, good for. The next day. Salam dostlar. Bu günlərim Səmra ilə görüşüb Action'a gedəcəyik. Action köhnə yaşadığımız evə yaxındır, Törmştrası. İndi mən tramvaya minəcəm və tramvayla harca 40 dəqiqəyə ora gedəcəm və orada Səmra ilə görüşəcəyik. Sizin üçün də Action'ı çəkərəm. Çox gözəl mağazadır. Ev üçün belə deyim əşyalar olur. Qiymətləri çox uyğun olur. Maraqlı aksesuarlar da olur. Alınsa sizin üçün də çəkəcəm. Getdik. Mən biraz vaxtından tez çatdım. Biraz dediyimdə 20 dəqiqə. Düzü, niyəsə elə bilirdim ki, 1 saatlıq məsafədədir. Amma elə deyilmiş, daha yaxınmış. Heç nə girib biraz gəzəcəm Səmra gəlinə qədər. Dedim H&M-ə baxım. Çoxdan da bura gəlmirəm. Deməli gəlmişik Action'a. Mən bu saç üçün spreyi buradan alıram. Onu aldım. Kremim falan qurtarmışdı, onu aldım. Bir də burada belə body mistlər var. Hansı ki o Sol de Janeiro, o stildə. Bunun iyi biraz şirindir, o birisinə də baxa bilmədim. Həm də varımdı deyə almadım. Burada həm də çoxlu belə saç məhsulları var. Və hər şeyin qiyməti çox uyğundur. Daha sonra belə aksesuarlar var. Mən özümə bundan götürdüm belə. Hamısının qiyməti görürsünüz necə uyğundur. Yəni Action bir dəfə gəlirsən, adam addicted olur. Bizim köhnə evə daha yaxındır. Yaxın idi. Ona görə əvvəl qədər tez-tez gələ bilmirəm, amma buradan bir şey almalıyam. Bakallarımız yoxdur. Bakal almalıyam. Amma bilmirəm bu dəfə alacağam yoxsa yox. Biraz alışveriş elədik. Action'dan qəşəng şeylər almışıq. Kremim bitmişdi, onu aldım. Sonra gəldik, oturduq Bakery'də. Biz sifariş vermişik, gözləyirik gəlsin. Bir də H&M-dən
Bir dənə body almışam. Əslində kupalnikdir, bütöv kupalnik, amma mən onu body kimi sadəcə belə adi geyinməyi düşünürəm. Göstərərəm. Heç ağlımda yox idi, çox bəyəndim sadəcə. Buradakı H&M də çox qəşəngdir, çox belə deyim, endirimdə məhsullar var idi. İndi kofemi gözləyirəm, həm də acımışam. Biraz yeyim, özümə gəlim. Gəldi. Hə, o da gəlir. 3 hours later. Deməli, biz Səmra ilə Action'a getmişdik. Bayaq dediyim kimi gəldim evə. Biraz yorulmuşam və çox qəşəng şeylər aldım. Axtardığım hər şeyi tapdım. Bəxtimizdən bugün bütün malları stoklamışdılar. Gəlin sizə də göstərim. Action belə bir mağazadır. Almaniyada var. Bilmirəm düzü, bəlkə başqa Avropa ölkələrində də var. Mochi də gəldi. Kameranın arxasına keçdi videomuza dəstək olmaq üçün. Mochi. Kameranı tərif etmə, Mochi. Oğuldu bu. Hə, gəlin sizə aldıqlarımı göstərim. Buna qoyacağam. Qoya bilmədim. Nəsə yerə qoyuram. Deməli, bir ədəd belə bir ramka almışam. Yadınızda sıra Yaponiyadan 2 ədəd şəkil almışdım, amma onlar ramkasız idi. Birini bura qoyacağam. Baxın, biri budur. Düz tutmuşam. Birini bura qoyacağam. Ümid edirəm birləşər. Baxacağam. Ümid edirəm düzgün seçim eləmişəm. Deyəsən bu biraz balaca qalıb. Mən ölçüb getmişdim, başa düşmədim. Deyəsən uyğun deyil buna. Heç olmaz, uyğun olmasa o özüm düzəltdiyim puzzle var, diamond puzzle, onu qoyaram. Amma gələn dəfə belə çıxır ki, şəkillərin özünü aparıb getməli olacağım. Çünki mən ölçmüşdüm əslində, niyəsə ölçüləri də orada tutuzdura bilmədim. Yaxşısı oldu ki, özümdən aparım. Nəysə. Daha sonra bir ədəd, gözümə nəsə girdi. Bir ədəd belə bir dekor ağac almışam. Biraz zen fəlsəfəsini xatırlatdı mənə. İstəyirəm televizorun üstünə belə bir polkamız var, vurulmalı. Onu eləyəndən sonra bütün bu Yaponiyadan aldığım dekorları ora qoyum. Bunu da ora üçün nəzərdə tutmuşam. Salihə yola gətirə bilsəm, ora polka vuracaq. Belə. Daha sonra isə özümə lazım olan bir neçə baxım üçün məhsul var idi. Action'ın ayaq maskaları çox qəşəng olur. Düzü mən bunlardan istifadə eləməmişəm. Daha öncə başqasını alırdım. Amma bu dəfə bunları gördüm. Dedim alım. 1 evrodur. 3 dənə aldım. Nəzərə alsaq ki, səyahət var. Səyahətdə də Marmaris'də istifadə eləmişdim. Özümlə aparacağım bura Paliyədə. Və bu maskadan istəyirdim. Bu deyəsən kömür maskasıdır. Kömür maskası məsamələri filan keçirtmək üçün bundan 2 ədəd aldım. Bir dənə də belə glow mask var idi. Təbii ki, bunların hamısını üz üçün olanları Yukada yoxlamışam. Tərkibi yaxşı göstərdiyi üçün almışam. Və bu krem. Bilmirəm, buradan görsənir. Bu krem möhtəşəmdir. Bunun içində hemp oil var. Və mənim üzümə inanılmaz düşdü. Qiyməti çox uyğundur Action'da. Amazonda filan baxıram daha bahadır. Amma Action'da çox uyğun idi. 2-3 evro olmalı səhv eləmirəmsə. Və tərkibi 100 göstərdi Yukada. Yəni ancaq təbii tərkibi. Heç bir qatqı yoxdur və mənim üzümə inanılmaz düşdü. Ona görə bunu stokladım. Artıq bitirdi. Səmra da aldı birini. O qədər tərifləmişdim ki, o da yoxlamaq istədi. Və saçım üçün belə bir sprey alıram, burmaq üçün. Bəzən buruqlarım yaxşı alınmayanda tez bazar bu sprey ilə sıxıram. Çox gözəl təsirini görmüşəm. Artıq 3-cü ya 4-cü flakondur və bunun da qiyməti çox uyğundur. Çox maraqlıdır ki, Action'da hər şey çox uyğunadır. Ən sevdiyim mağazalardan biridir.
Bir də çox maraqlı stainless stil onların aksesuarları var. Mən artıq kifayət qədər çox oradan seplər, daha sonra üzüklər almışam. Hələ də istifadə edirəm. Bunu aldım bu dəfə. Görürsüz, belə sallanır. Mən bu tip sepləri çox bəyənirəm. Məsələn, belə adi sepin yanında onu da taxmaq xoşuma gəlir. Biri var idi məndə Bakıda. Bunu aldım. Bu qədər. Action'dan əslində bunları almışam. Daha sonra H&M-ə girmişdik. Səmra özünə bir kişiyə baxırdı. Mən də orada belə bir kupalnik gördüm, bütöv. Və arxasına baxın necədir. Arxası bu formadadır. Və printləri filan xoşuma gəldi. Və mən bu bütöv kupalnik normalda geyinmirəm. Düşündüm ki, bunu mən body kimi geyinəcəm. Və geyinib baxdım, inanılmaz gözəl qaldı. Tərəddüddə idim ki, alım, almayım. Ona görə dedim, qoy geyinim. Əmin olum, geyindim və çox gözəl qaldı. Ona görə aldım. Düşünürəm ki, Balidə bunu çox qəşəng kombinləyə bilərəm. Bunu səhv eləmirəmsə 13 evroya almışam. Bəli, 30 evroya olub öz qiyməti və 13 evroya düşüb. Yəni 30 evro verməzdim açığına belə şeyə. Bir də belə bir nə deyirlər buna? Pareo. Belə bir pareo var idi. Bir ədəd idi. XS razmer 3.59-a düşmüşdü. Məndə bir ədəd var AliExpress-dən belə toxunma materialda almışam. O da inanılmaz gözəldir. Qara rəngdə yoxum idi və düşünürəm ki, bunu belə ətək əvəzi çimərliyə gedəndə filan istifadə edə bilərəm. Nəysə, ağlımda bir şey var. Yoxlayaram, görüm, alınsa göstərərəm. Nəysə, bu qədər. Əslində çox productive, belə deyim, alış-veriş oldu. H&M-i də saya bilərik, amma Action-da axtardığım hər şey var idi. Hamısını aldım. Bir dənə çərçivə məsələsində deyəsən uğurla alınmayıbdı. Onu da yenə də yoxlayacağam. Beləsə də göstərmək istədim. Almaniyaya gəlsəz, Action-a mütləq baxın. Düzdür, çox yerdə yoxdur, amma mapdə axtara bilərsiniz. Çox uyğun qiymətə, çox zövqlü ev üçün aksesuarlar var. Məsələn, şamlar var, çox gözəl qoxuları var. Nə bilim, qab-qacaq var. Belə evdə qoymaq üçün aksesuarlar. Məsələn, bizdə burada arxada olan Buddanı mən oradan almışam. Köhnə evdə olanda. Çox maraqlı şeylər almışam oradan. Sizə də məlumat vermək istədim. Ən çox aldıqlarımdan nəyi bəyəndiniz? Aşağıda rəylərdə qeyd edin. Videomuz burada sona çatır. Dəstək üçün videonu bəyənib kanala abunə olmağı unutmayın. Növbəti vloqlarda görüşənədək.